Şamaxı könüllülərinin təşəbbüsü əsasında Regional İnkişaf İctimai Birliyi tərəfindən yaradılan Könüllülər Parkı istifadə verdi. Parkda gənclərin istirahəti üçün hər bir şərait yaradılıb. Gənclər Könüllülər ilinə tövbə olaraq parkın istifadəyə verilməsini ölkə rəhbərliyinin könüllülərin əməyinə verilən dəyər kimi qiymətləndirərək ölkə başçısı və birinci vice-prezident Mehriban Əliyevaya təşəkkürlərini bildiriblər. Gənclərin istirahəti və vaxtlarını səmərəli keçirməsi üçün idman qurğuları və oturacaqlar quraşdırılıb, yaşıllıq zolaqları salınıb. Könüllülər ilinə tövbə olaraq parkın istifadəyə verilməsi möhtərəm cənab prezident İlham Əliyevin, birinci vice prezident və Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın ölkə gənclərinə olan böyük inamının və etimadının göstəricisidir.